İlin sonuna dək Azərbaycanla sülh müqaviləsinin imzalanması üçün hər şey ediləcək. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan Vətəndaş Müqaviləsi Partiyasının parlamentdəki fraksiyasının üzvləri ilə görüşündə səsləndirib. Ancaq biz Ermənistan hökumətindən sülh müqaviləsinin imzalanmasında real addımların atılmasının şahidi olmuruq. Sülh müqaviləsinin hazırlanmasında Ermənistan da ən az Azərbaycan qədər maraqlı olmalıdır. Lakin hələ ki qarşı tərəfdən adekvat addımlar görmürük. Bu əlverişli mühit Azərbaycana Zəngəzur, Göyçə və İrəvanla bağlı məsələləri qaldırmaq üçün zəmin yaradır. Zəngəzur, Qərbi Zəngəzur, Göyçə, İrəvan və digər ərazilər mahiyyəti etibarilə Azərbaycanın tarixi torpaqlarıdır və ötən əsrin əvvəllərindən qalan tarixi sənədlər, faktlar həmin ərazidəki demografik vəziyyətlə bağlı olan müxtəlif arxivlərdə yer alan məlumatlar bu torpaqlarda yalnız azərbaycanlıların yaşadıqlarını sübuta yetirir. Azərbaycan Ermənistana qarşı müvafiq iddialarından çıxış etmək hüququna malik. Ermənistan siyasi rəhbərliyi xalqını düçar etdiyi ağır vəziyyətdən çıxarmaq üçün doğru seçim etməyi və güclü siyasi iradə nümayiş etdirməyi bacarmalıdır. İqtisadi layihələrdən özünü təzrid edib və bu da təbii ki Ermənistanın həm siyasi, həm iqtisadi baxımından vəziyyətin pisləşməsinə səbəb olub. Təbii ki, sülh müqaviləsi imzalamaqla, Azərbaycanla münasibətlərini normallaşdırmaqla Ermənistan təzrid vəziyyətindən çıxmaq imkanı əldə edəcək ki, bu da Ermənistanın indi düşmüş olduğu siyasi, iqtisadi böhrandan çıxmaq imkanı verəcək. Regionda yalnız Azərbaycanla əlaqələri normal şəkildə qurmaqla, kommunikasiyaların açılmasına, həmçinin Azərbaycanla Türkiyənin regionda yaratdığı iqtisadi reallıqlardan bəhrələnmək olar. Baxımdan Ermənistan cəmiyyəti üçün, hətta onlar çox az halda bunu etiraf etmək imkanında olsalar və yaxud bundan çəkilsələr də, böhrandan və iqtisadi böhrandan çıxmağın yeganə çıxış yolu sülh müqaviləsinin imzalanmasından keçir və bu Ermənistan cəmiyyətinin mahiyyət etibarilə xilasına bərabər. Bəli, Ermənistan siyasi rəhbərliyi cəmiyyətinin xilası üçün hazırki durumda atacağı ən ağıllı addımın Azərbaycanla sülh müqaviləsinin imzalanması olduğunu yaxşı bilir. Bunu qarşı tərəfin etdiyi açıqlamalardan da aydın görmək olur. Bu məsələdə Azərbaycanın mövqeyi isə bəlli və dəyişməzdir.